Azərbaycanda iqlim stansiyalarından alınan məlumatların fermerlərə ötürülməsi ilə əlaqədar ilk pilot layihə həyata keçirilir. Pilot layihə ilk dəfə Quba, Qusar, Xaçmaz və Şamaxı rayonlarında tətbiq olunub. Bu rayonlarda 60-a yaxın kəndi əhatə edən 5 stansiya fəaliyyətə başlayıb. Qeyd olunan ərazilərdə biz əsasən şaftalı, gilas, alma, nektarin və üzüm kimi bitki meyvə növlərin üzrə yerlərdə olan, hansı ki bitkinin ümumi inkişafına təsir göstərən iqlim amillərdə və digər ətraf mühit amilləri müxtəlif quraşdırılmış sensorlar vasitəsilə alırıq. Həmin məlumatları burada Kənd Təsərrüfatı Nazirliyində biz emal etdikdən sonra SMS vasitəsilə fermerlərə göndərdik. SMS göndərilən fermerlər xüsusilə bu ərazidə və məhz bu bitki üzrə, yəni tutaq ki, alma yetişdirirsə və bizim elektron kənd təsərrüfatı sistemində o cür qeydiyyatdan keçibsə, o formada göndərilir fermerlərə. Yəni alma yetişdirən fermer bugünkü gün təxminən bir həftə əvvəl bundan əvvəl məlumat aldı ki, Qaradəkə hamının dəmdil kimi tanıdığı xəstəliyin yaradan patogenlərin inkişafı üzrə uyğun şərait var. Bu nə deməkdir? Bu o deməkdir ki, fermer həmin patogeni nəzərə alaraq öz dərmanını səpir. Mart ayında iqlim stansiyalarının əhatə dairəsində olan kəndlərdə alma, gilas, nektarin və şaftalı sahələri üzrə elektron kənd təsərrüfatı informasiya sisteminin bazasında qeydiyyatda olan 5800-dən artıq fermerə baş verə biləcək risklər barədə SMS bildirişlər göndərilib. Eyni zamanda risk məlumatlarının daha ətraflı və çevik ötürülməsi məqsədi ilə rəqəmsal kənd təsərrüfatı adlı Telegram kanalı yaradılıb və fermerlərin bu kanala cəlb edilməsi üçün mütəmadi işlər aparılır.